Azərbaycan xalq yazıçısı Ənvər Məmmədxanlı istedadlar nəslinə mənsubdur. Elə ilk əsərlərindən etibarən öz mövzuları, öz üslubu ilə ədəbi ictimaiyyətin xüsusi marağına səbəb olmuş, özünə məxsus yaradıcılıq yolu keçmişdir. Mən bugün ədibin 20 il ərzində üzərində işləyib sona yetirə bilmədiyi Babək əsəri haqqında danışacaq. Sevdiyi mövzulara həmişə son dərəcə ciddi və tələbkar yanaşan yazıcı, Babəki şəxsiyyətini dövrün siyasi, fəlsəfi, dini cərəyanlarını dərindən öyrənir, 9-cu əsr mühitinə dalır. Ənvər Məmmədxanlı bu mövzuya müxtəlif janrlarda müraciət etmişdir. Babək mövzusunun ilk bəhrəsi 1974-cü ilin oktyabr ayında Azərbaycan kinostudiyaya təqdim edilərək Babək ssenarisi əsasında iki seriyalı Babək filminin çəkilişi oldu. Roman ərəb əlifbası ilə yazılıb. Tapılıb çapa hazırlanmış əlyazması romanın birinci hissəsidir. Buradakı hadisələr Babəkin yalnız gənclik illərini əhatə edir. Romanın ikinci hissəsi ya heç olmasa ayrı-ayrı fəsilləri varmı? Bu suala hələ ki dəqiq cavab vermək mümkün deyil. Amma oxuduğumuz Babək heç cür yarımçıq əsər sayıla bilməz. Ona görə ki, birinci hissədə qələmə alınmış xarakterlərin dolğunluğu, hadisələrin gərginliyi, fikirlərin dərinliyi, siyasi toqquşmaların və dini fəlsəfi axtarışların dramatizmi o qədər canlı boyalarla təsvir olunmuş, elə səciyyəvi cizgilərlə qələmə alınmışdır ki, əsəri bitkin hesab etmək olar. Zavallı, sən heç vaxt anlamadın ki, azadlıq yanğısı nə deməkdir? O dəhşətli yanğı ki, ürəyi yandırıb külə döndərir. Azadlıq! İstər acı olsun, istər şirin. Yalnız o idi məni döyüşdən döyüşə aparan. Ənvər Məmmədxanlı bu əsəri ssenari janrına xas bir ədəbi əsər kimi yazmışdır. Birinci hissədə Babəkin yaşadığı dövrün ümumi ruhu ilə, tarixi hadisələrin gedişi ilə və bütün bunların fonunda Babəkin gəncliyi ilə tanış oluruqsa, ikinci hissədə artıq yetişib pöxtələşmiş, mübariz, böyük bir hərəkatın əyilməz sərkərdəsi Babəkin obrazını görürük. Əsəri bütünlüklə bir vəhdət, böyük bir ideal, müqəddəs bir amal, azadlıq ideyası birləşdirir. Babək əsəri Azərbaycanın xalq qəhrəmanı Babək haqqında bədi əsərlər içərisində tarixi hadisələrə yaxınlığı ilə seçilir. Azadlıq uğrunda mübarizə aparan Babək ömrünün axırına kimi məsləkindən dönmür. Dəhşətli edamından qabaq Babək xəlifə möhtəşimə meydan oxuyur. Ey kör yapalaq! Bütün müştəbidlər kimi sən də səhv edirsən. Çünki mənim dastanım elə bir dastandır ki, nə Babək başlamışdır, nə də Babəkdə qurtaracaq. Bəli, Babəklə başlamayıb, Babəklə qurtarmayacaq ədəbi azadlıq dastanının bir səhifəsində Ənvər Məmmədxanlı yaradıb.